Azərbaycanda əmək pensiyalarının minimum məbləği 116 manatdan 160 manata çatdırılacaq və nəticədə 233 min nəfərin pensiyasında artım olacaq. Sonxəbər.az reporta istinadla xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev keçirdiyi briefingdə deyib. Nazirin sözlərinə görə, Prezident İlham Əliyevin təşəbbüsü ilə əmək pensiyasının minimum məbləğinin əhəmiyyətli dərəcədə artırılmasına dair qanunvericilik layihəsi hazırlanaraq Milli Məclisə təqdim olunub. Minimum pensiya məbləğinin artırılması ümumilikdə 233 min pensiyacını, o cümlədən 140 min nəfər əlilliyə görə pensiya alan şəxsi əhatə edəcək. Onlardan 9 min nəfərin pensiyasında 93%, 74 min nəfərin pensiyasında 16% və s. artım olacaq. Artımın edilməsi üçün Nazirlik yanında Dövlət Sosial Müdafiə Fondundan cari ilin 10 ayı üzrə 41 milyon manat, illik isə 49 milyon manat əlavə vəsait yönəldiləcək. Nazir deyib ki, 160 manatdan çox pensiya alan şəxslərin pensiyasında 3% artım olacaq. Bal, saxlanma şərtləri və istifadə müddəti olmayan, 40-dan çox növü olan, çoxlu sayda mineral və vitaminlərlə zəngil olan, saysız-hesabsız müalicəvi xassələri özündə daşıyan qıda məhsuludur. Balın rəngi və dadı tərkibindəki çiçək və otlardan asılı olaraq dəyişir. Tərkibində 13-20% su, 80%-dən çox karbohidrat, 0,4% zülal, 0,3% kül var. Bundan başqa, üzvi turşular, fermentlər, mineral və vitaminlərlə də zəngindir. Xalis bal haqqında bir çox informasiya mənbələrində məlumat var. Amma balın xalis olduğunu, təmizliyini və keyfiyyətini məlumat oxumaqdan daha çox canlı surətdə izləmək daha faydalıdır. Bu videomuzda Astara rayon sakini, gənc arıcı İlkin bəy sizlərə xalis bal, xalis balın necə hazırlandığını və keyfiyyətinin təminatı haqqında ətraflı məlumat verəcək. Qeyd edək ki, gənc arıcı İlkin bəyin arıcılıq təsərrüfatı bütün standartlara və gigiyenik qaydalara tam cavab verir. Siz İlkin bəyin arıcılıq təsərrüfatından xalis, təmiz və keyfiyyətli bal sifariş verə bilərsiniz. Sifariş üçün qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. İndi süzüm gökə balı, bir də avqust balına süzüm edir. Baxın əzizə, gələn hamısı təbii cökə baldı. Kim bu günə təbii bal almaq istəyirsə, 050-872-45-94 nömrəmlə əlaqə saxlaya bilər. Bir daha mən nömrəmi qeyd edirəm, 050-872-45-94. Balın xalis olmasına 100% əmin ola bilər. Astara rayonunun iki kəndi elə bir kəndidir ki, burada hər bir təsərrüfatda 20 dənə arı ailəsi var. Mənim isə 120-yə yaxın arı ailəm var. Avqust ayının 15-nə qədər bu məhsul süzlədir. Baxın əzizləcək, ana arı burada yumurta qoyubdur. Burası üstünü örtmüş balalardır. Bu balalar təqribən 8-10 gün arası çıxacaq. Burası baldır. Burada da ana arı yumurta qoyubdur, bura isə baldır, bu da üstünü pulun vurmamışdır. Baxın, ana arı burada yumurta qoyubdur, bura baldır, bu da baldır, burada isə azmaz yumurtaya qoyubdur.
Hamısı balalardır. Mən də bu yeşiyini bağlamaq istəyirəm. İkinci bir yeşiyi açın. Bu il məhsul necədir? Arı sanıqlı. Havalar bugün biraz buludludur, azmaz yağış da yağır. Hava biraz arıların ağzını açan da biraz hissənir. Çünki arılar ən çox istiliyi sevir. Günəşli hava şəraiti. Yəni, ikinci yeşiyi atar. Kimə gəl? Bərəmum, yəni propolis. Arı südü. Lazım olsam, nömrəmdən əlaqə saxlaya bilər. Bir daha mən nömrəmi qeyd edəyəm. 050-872-45-94. Vərəmun məddədə olan problemlər üçün həkimə tərəfindən spirtlə dərman hazırlanır. O şəxs ondan istifadə edir. Tez bildi zamanda Allahın izni ilə həmən məddədə olan problemlər aradan qaldırılır. Təbii cökə bax. Bir cökə şam olar. Hamısı baldır, bu da üstünü örtləmiş baldır. Prezident İlham Əliyev Eyvaz Hüseynovun 2-ci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Son xəbər nöqtə azın məlumatına görə, sərəncamla Azərbaycan Respublikasının ictimai-siyasi həyatında fəal iştirakına görə Eyvaz Mövsümoğlu Hüseynov 2-ci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Qeyd edək ki, fevralın 15-də Xocavənd rayon icra hakimiyyətinin başçısı Eyvaz Hüseynovun 60 yaşı tamam olur. Son xəbər nöqtə.az report istinadlı xəbər verir ki, bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Ramil Usubov müvafiq əmr imzalayıb. Əmrə əsasən, Qax rayon polis şöbəsinin rəisi Elnur Mehdiyev tutduğu vəzifədən azad edilərək, Yevlax rayon polis şöbəsinin rəisi, Nərmanov rayon polis idarəsinin narkotiklərlə mübarizə şöbəsinin rəisi Vidadi Qurbanov tutduğu vəzifədən azad edilərək, Qax rayon polis şöbəsinin rəisi Zərdab rayon polis şöbəsinin rəisi Teymur Acıyev tutduğu vəzifədən azad edilərək, Mingəçevir şəhər polis şöbəsinin rəisi, Balakən rayon polis şöbəsinin rəisi Elnur Həsənov tutduğu vəzifədən azad edilərək Şəmkir rayon polis şöbəsinin rəisi vəzifələrinə təyin ediliblər. Daxili Bakıda və Abşeron yarımadasında fevralın 15-də havanın tutulub açılacağı, bəzi yerlərdə arabir çiskin olacağı, gecəyə doğru yağış yağacağı gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən son xəbər nöqtə.az verilən məlumata görə şimal-şərq küləyi axşam mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 3-6, gündüz 7-10, Bakıda gecə 3-5, gündüz 7-9 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi normadan yüksək 764 mm civə sütunu, nisbi rütubət 75-85% təşkil edəcək. Bölgələrdə də arabir yağış, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Bəzi yerlərdə intensiv olacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 05,
gündüz 6-10 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti təşkil edəcək.